Ermənistan baş naziri Nikol Paşinyanın Belarus lideri Aleksandr Lukaşenkonun Şuşaya gəlməsi və verdiyi bəyanatları bəhanə edərək bu ölkənin ünvanına ittihamlar səsləndirməsi və bütün məmurlarının Belarusa səfərini qadağan etməsinə, səfrini geri çağırmasına cavab olaraq Azərbaycan sensasiyon jest edib. Belarusda bu gün müstəqillik günü ilə bağlı keçiriləcək paradı Müdafiə naziri Zakir Həsənov da seyr edəcək. Eyni zamanda Azərbaycan əskərləri də birbaşa paradda iştirak edəcəklər. Rusiyalı ekspert Sergey Markov bildirib ki, Azərbaycan hərbiçilərinin Rusiya və Belarus hərbiçiləri ilə birgə Minskdə keçirilən hərbi paradda iştirakı Ermənistan rəhbərliyinin üzünə şillədi. Çünki Ermənistan rəhbərliyi satqındır və bu İrəvanın xəyanət yoluna davam edəcəyi təqdirdə nələrin baş verəcəyi ilə bağlı xəbərdarlıqdır. Bu satqın Paşinyanın Lukaşenkoya qarşı açıq-aşkar təhqirlərinə görə Belarus liderinin cavabıdır. Qərbliləri razı salmaq üçün Paşinyan Belarusa bütün səfərləri qadağan etdi. Satqınlar.